Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Bakıda yerleşen Mehnur Rehabilitasiya Mərkəzində az yaşlı uşaqlara işkəncə verilməsi ilə bağlı görüntülər yayılıb. Qaynar info sözü gedən mərkəzlə bağlı araşdırma aparıb. Məlum olub ki, Mehnur Rehabilitasiya Mərkəzinin rəhbəri defektoloq, logoped Nuranə Hacızadədir. Nuranə Hacızadə bu mərkəzin adını Mahirə və Nuranə adının birləşməsindən götürüb. Mahirə Nuranə Hacızadənin anasıdır. Mərkəzin açılışı 2018-ci ilin yanvar ayında baş tutub.